إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد أعزاء المحترم المسلمين Bugün ki, bizim iştirak etdiyimiz bu cənazə mərasimi Allah Taala'nın hər bir müsəlmanın üzərinə qoyduğu bir haqdır. Və ölüm hər bir canlını yaxalayacaqdır. Ölümdən qurtuluş yoxdur. Allahdan başqa hər kəs ölümü dadacaqdır. Ona görə uca Allah Taala Qurani Kərimdə buyurur ki, Kullu nəfsin zəiqatul maut. Hər bir nəfs ölümü dadacaqdır. İnnəmə tuvaffavnə ucurakum. يَوْمَ الْقِيَامَةِ Və siz qiyamət günü öz əcirlərinizi alacaqsınız. وَمَنْ زُهْزِهَ عَنِ النَّارِ وَاُدْخِلَ الْجَنَّةَ فَقَدْ فَاسِ Kim ki cəhənnəmdən uzaqlaşdırılıb, cənnətə daxil olacaqsa, həqiqətən də o kəs qurtuluşa yetmişdir. Bəli, hər bir nəfs ölümü dadacaqdır. Sadəcə cənnətə girməklərinə, Allahın rəhmətinə qovuşmaqlarına bir səbəbdir. O mərhələni insan mömin keçməlidir ki, Rəbbinin mərhəmətinə qovuşsun. İlla ki, hətta Allah Taala özü tərəddüd eləyir möminin qəlbini almaqdır. Lakin ölüm haqdır, mütləq ölüm keçilməlidir. Lakin inanmayanlar, inkarçılar, küfr əhli isə ölüm onlarla cəhənnəm arasında bir sərtdir. Ona görə onlar ölümü istəmirlər. Ölüm onlara ağır gəlir və onların əzabı hələ ölüm anından başlayır. Lakin möminlər isə, xeyr, möminlərlə ölüm anından müjdə gəlir onlara. Mələklər nazil olur. Onları ölüm xırıltısında müjdəliyirlər. Rəblərinin onlara verdiyi vədlə, bu dünyada onların nə Allahdan istəyirlərsə, həmin o istəklərlə mələklər onları müjdəliyirlər. Beləcə Allah Taala Qurani Kərimdə buyurur ki, اِنَّ الَّذ۪ينَ قَالُوا رَبُّنَ اللّٰهُ ثُمَّ اسْتَقَامُوا تَتَنَزَّلُ عَلَيْهِمُ الْمَلَائِكَةُ أَلَّا تَخَافُوا وَلَا تَحْزَنُوا وَأَبْشِرُوا بِالْجَنَّةِ الَّتِي كُنْتُمْ تُوَعَدُونَ O kəslər ki, Rəbbimiz Allahdır dedilər və sonra doğru yol tuttular. Rəbbimiz Allahdır demək təkcə kifayət etmir. İnsan Rəbbim Allahdır deyib və onu təsdiq etməlidir. Rəbbim Allahdır. Və sonra doğru yol tutdu. Doğru yol nədir? Allahın əmrlərini yerinə yetirmək, qadağan etdiyi şeylərdən çəkinmək, tək olan Allaha ibadət eləmək və ibadətlərin heç birində Allaha ortaq qoşmamaq. Qardaşlar, bu qəbir bastırmaq söhbəti bu düzələcək. Hamı eləyir. Fikrünüzü ona yönətməyin. Fikrünüzü ayətlərə, mövziyə yönəldin ki, bizə lazım olan budur. O cavanlar işləyir, o iş yolunda gedir. Ondan narahat olmaq lazımdır. Əsas odur ki, bu günləri biz bu cənazədə, bu mərasimdə nə dərs alırıq? Çünki sabah bizi qoyacaqlar bunun yerinə. Bu günləri o bacımızın əcəli idi, onun növbəsi çatdı, dünyadan köçdü. Sabah birisi gün sənin, mənim, onun əcəli çatacaq. Ona görə əsas əhəmiyyətli şeyə diqqət vermək lazımdır və hazırlaşmaq lazımdır. Mövzələrə qulaq asmaq ləzzət üçün deyil. Mövzələrə qulaq asmaq bilik artırmaq üçün deyil. Mövzələrə qulaq asmaq bilib əməl etmək üçündür. Və bu günləri burada danışılan bu ayətlər, həmçinin cənazə namazında aqsaqqalın dediyi o tövsiyələr biz üçün nədir? Bir ibrətdir, bir dərsdir ki, biz xatırlayaq. Zatən cənazə insanın qəlbini yumuşaldır. Cənazədə insanın qəlbi oyanır, o qəflətdən biraz oyanır. Və həmin bu mövzələri də eləyirlər ki, bu mərasimlərdə, belə tədbirlərdə məqama uyğun olaraq insanlar neynəsin, bundan təsirlənsin. Həmçinin cənazə namazında aqsaqqalın dediyi o tövsiyələr Biz üçün nədir? Bir ibrətdir, bir dərsdir ki, biz xatırlayaq. Zatən cənazə insanın qəlbini yumuşaldır. Cənazədə insanın qəlbi oyanır, o qəflətdən biraz oyanır. Və həmin bu mövzələri də eləyirlər ki, bu mərasimlərdə, belə tədbirlərdə məqama uyğun olaraq insanlar neynəsin, bundan təsirlənsin, bəlkə gedib islah oldular. Burada da daha indi başımızı lapatqıya, telefona, maşının radiatoruna qatışdıranda daha onda nə fayda oldu ki? Ona görə diqqət eləmək lazımdır. Allah Teala buyurur ki, o kəslər ki, Rəbbim Allahdır dedilər, sonra doğru yol götürdülər. Yəni Allahın əmrlərin qadağalarına riayət elədilər. Ona heç bir şey şərik qoşmadılar. Onun göndərdiyi peyğəmbərin sünnəsinə tabi oldular. Onun göndərdiyi kitabla yaşadılar və onlardır ki, Rəbbim Allahdır deyib sonra sadiq olanlar.
Ve melekler onlara nazil olar. Hatta ölüm anında. Melekler onlara nazil olar. Ve onları müjdeleyer. Ve ebşiru bil cenneti lleti kuntum tuadun. Size vaad olunan cennetle müjdelenin. Korkmayın. Kederlenmeyin. Neyden korkmayın? Gelecekte ki sizi ne gözleyir ondan korkmayın. Sizi pis şey gözlemir. Sizi azap gözlemir. Korkmayın sözü ona göredir. Bəs yaxşı kədərlənməyin nədir? Arxada bıraktığınız şeyler için kədərlənməyin. O dünyanı ki tərk edirsiniz, vətəninizi, evladlarınızı, ailənizi tərk edirsiniz, ona göre kədərlənməyin. Çünkü müminin əsil diyarı, əsil baqi qalan yeri ahirətdir. Və zaten insanın, ümumiyyətlə, nəinki müminin, insanın əsli vətəni cənnətdir. Çünkü Allah Teala Adəmi cənnətdə yaradıb. Ve onu cennette meskunlaştırmıştır. O zaman ki Adem, zevcesi Havva anamızla üzerlerine Allah'ın salamı olsun. Allah'ın emrine asi çıkıp şeytana uyarak o qadağan olan ağacdan yediler. Onlar cennetten kovuldular. Ta ki bu dünyada geldiler, kovuştular, tövbe edildiler. Allah'ın öğrettiği kelimeleri söyleyip Allah'ın rahmetine kovuştular. Allah bağışladı. Yine döndüler hemen o vətənlərini cennete. Ve mümin de böyle olmalıdır. Mümin buranı müvəkkəti yer kimi. Səfər yolculuğu kim baxmalıdır bu dünyaya? Qəlbi isə ahirətə bağlı olmalıdır. Ona görə alimlər deyirlər ki, təqva əhli, elm əhli, zuhd əhli bədənləri bu dünyada yaşayır. Ruhları isə Allahın dərgahındadır. Ruhları isə Allahın onlara vəd etdiyi cənnət üçün yaşayır. Bəli, bu dünya müvəqqətidir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mənimlə bu dünyanın halı yol gedən bir yolcunun misalındadır ki, bir yaşlı ağac görür, onun kölgəsində oturur, kölgələnir, sonra qalxır, davam edir. Alimler deyirlər ki, niyə görə yaşlı ağac səhrada gözəl görkür və eləcə də dünya mümin üçün gözəl görkür. Lakin necə ki, yolcu o yaşlı ağacın altında bərqərar olmur, eləcə də mümin də bu dünyada tam bərqərar olmur. İsa Peyğəmbər öz havarilərinə mövzə verərkən, vaz edərkən onlara belə deyir. Deyir ki, ey Allahın qulları, bu dünyada qərar tutmayın. Sizin əsl dönüş yeriniz ahirətdir. Bu dünyada qərar tutmaq sanki dənizin dalğalarının üzərində ev tikmək kimidir. Və elə isə ahirət üçün çalışın. Bəli, bu dünya fanidir. Bu dünya ötücüdür. Ona görə Allah Teala birinci oxuduğum ayətdə buyurur ki, وَمَا الْحَيَاتُ الدُّنْيَا إِلَّا مَتَعَ الْغُرُورِ Həqiqətən də dünya həyatı aldadıcı həzdən başqa bir şey deyil. Dünya bəli müvəqqətidir, insana şirin görsənir. Lakin bəzənmiş qoca qarının misalındadır ki, bəzək getdikdən sonra onun əsli iç üzü, əsli sifəti ortaya çıxır. Bu günlərdə biz bugün dünyaya nə qədər gözəl görsənsə bizə, nə qədər ona bağlansaq, lakin ölüm gəldiyi də o bəsirət gözü açılır. Ölüm gəldiyi də hər kəs həqiqəti bilir. Lakin o həqiqəti bilmək, oradakı peşmançılıq bizə fayda verəcək? Xeyr. Hətta izə cəə əhəduhumul məut, qalə rabbər cəuni, لَعَلِّ اَعْمَلُ صَالِحَ Onlardan birine ölüm geldikte belə diyecek. Ey Rabbim bizi dünyaya qaytar, bəlkə salih əməl edək, boş zay etdiyimiz vaxtların yerine. Allah Teala ne buyurur? فِيمَا تَرَقْتُ Allah Teala buyurur ki, كَلَّ اِنَّهَا كَلِمَةٌ هُوَ قَائِلُهَا Xeyr, onun dediği boş yalan sözden başka bir şey değildir. وَمِنْ وَرَائِهِمْ بَرْزَخٌ اِلَى يَوْمِ يُبْعَسُونَ Onlarla bu dünya arasında bir berzek sehti vardır. Bərzəx qəbir aləmi. Qeybi bir aləmdir. İnsanlar, müminlər də, kafirlər də qiyamətə qədər orada məskunlaşırlar. Ora müminlər üçün cənnət baxçasından bir baxçadır, yeni müvəqqəti olaraq. Kafirlər üçün isə cəhənnəm dərəsindən bir dərədir, yeni müvəqqəti olaraq. Əsli həqiqi dönüş yeri bərzəxdən də sonra gəlir. Qiyamət günündən sonra cənnətliklər cənnətə, cəhənnəmliklər isə cəhənnəmə. Və artıq o ölüm anındakı peşmançılıq insana heç bir fayda vermir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ölüm xırıltısı gələnə qədər, ölüm xırıltısı gəldiyi zaman edilən tövbənin faydası yoxdur. Çünki niyə görə artıq onda yəqinlik gəlir. Amma yaşayarkən şəhvəti ola ola, gücü qüvvəti ola ola, bacarığı ola ola, günahları etmək iqtidarında olduğu halda ki, nəfsin basır, tövbə eləyir, günahları tərk edir, Allaha tərəf dönür, əsli imtihandan keçən odur. Yoxsa qiyamət günü günəş batdığı yerdən çıxanda hər kəs iman gətirmək istəyəcək. Hər kəs tövbə etmək istəyəcək. Ölüm yatağında ölüm xırıltısında hər kəs tövbə eləmək istəyir. Lakin onun faydası yoxdur.
Nə qədər ki sağır, nə qədər ki möhlət aləmindəyik, nə qədər ki meçidin yolunu tanıyırıq, Quran dinləyib anlaya bilirik, deyilən nəsihətləri başa düşürük və bilməliyik ki, bunlar bizim höccətdir. Bunlar artıq bizim üzərimizə qaldırılan bir höccətdir ki, Allah Taala o Qur'an-ı Kerimi göndərib qiyamətə qədər insanların bəhanəsi olmasın. Və Allah Taala hər qövmlərə, hər xalqlara, onların dilində elçilər göndərib, kitablar nazil edib, onları uyarıb ki, onlar deməsinlər ki, bilmirdik. Və bu günlərdə son sözümü özümə və sonra sizə deyirəm ki, bu mərasimdən ibrət alaq, özümüzü düzəldək, islah eləyək, bura qoyulanda arxayın qoyulaq. Və bizim üçün həqiqi səmimi qəlblər rəhmət olsunlar. Hansı ki, baxın, bu bacımız da əziyyət çəkir, neçə illərdir, yəni xəstəlikdən əziyyət çəkir, lakin səbr eləyib, onun özü də, ailəsi də və biz də Allahdan dua eləyirik ki, Allah Taala onun yerini cənnət əhli eləsin, onun günahlarını bağışlasın, ailə üzvlərinə səbr versin və gələcək həyatlarının xeyirli hadisələrlə onların həyatını bəzəsin, düzənləsin, onları cənnətdə bir-birinə qovuşdursun. Amin. Və ən doğrusu da Allah bilir və axırı davana elhamdülillahi rabbil aləmin və salatu və salamu alə nəbiyyinə Muhammedin. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyirə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar.